Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ölkədə iqtisadi rayonların yeni bölgüsü haqqında fərman imzalayıb. Yeni bölgünün aparılması ona görədir ki, ölkədə iqtisadi əlaqələr yeni dövrə keçdirib və vətən müharibəsi ilə azad edilən rayonlar üçün inkişaf strategiyası müəyyənləşdirilir. Yəni bizim üçün bir vahid Qarabağ regionu var və nəzərə almaq lazımdır ki, bu Qarabağ regionunun xüsusən dağlıq hissəsində Xankəndi şəhərdə daxil olmaq şərtindən Şuşa rayonu, Xocavənd rayonu və Xocalı rayonları daxildir. Aran hissəsində isə Tərtərdən, Bərdədən başlamış Ağdam Füzuliyə qədər bir vahid ərazidə olacaq və mən düşünürəm ki, burada həm də coğrafi nöqtəyi nəzərdən, əhalinin məşğulu nöqtəyi nəzərindən də bir uyğunluq var və bütün bunlar hamısı bir-birini tamamlayacaqdır. Qaldı ki, Şərqi Zəngəzur deməli iqtisadi rayonuna. Bu rayon da əslində qalsa tarixi ədalətin bərpası nöqtəyi nəzərdə mən deyərdim ki, ilkin mərhələdir. Çünki ümumiyyətlə Zəngəzur özü belə deyək də Cəbrayıldan başlamış Naxçıvana qədər bir Zəngəzur platosu yaylası deyilir. Coğrafi nöqtəyi nəzərdən o yaylanın üzərində yerləşir. Sadəcə Sovet hökuməti qurulan vaxtı bildiyiniz kimi Zəngəzurun qərb hissəsi Azərbaycandan alınıb Ermənistanın bir dövlət kimi, respublika kimi formalaşmasında istifadə edilmişdi və Şərqi Zəngəzur isə belə deyək ki, Azərbaycan ərazisində saxlanılmışdı. Və bu nöqtəyə nəzərdən Şərqi Zəngəzurun yaradılması və bura artıq Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl rayonlarının daxil edilməsi bu dediyimiz kimi bir tərəfdən tarixi ədalətdir, amma digər tərəfdən də həm də iqtisadiyyatın və coğrafiyanın diktəsidir ki, biz bunu gec tez etməliydi və mənə gəlir ki, indiki halda Şərqi Zəngəzurun formalaşması həm də regional inkişaf nöqtəyi nəzərindən çox əhəmiyyət kəsb edəcək. Azərbaycanın özü üçün və ümumiyyətlə region üçün Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonunun əhəmiyyətini bildik. Çoxlu detallar var. Bəs bu ümumiləşdirilən detallar gələcəkdə hansı nəticələr verəcək? Nəzərə alanda ki, həm Şərqi Zəngəzur, həm də ki, Qarabağ iqtisadi rayonları işğaldan təzə azad olunub. Onlar Azərbaycanın iqtisadi, ictimai, siyasi həyatına inteqrasiya, daha doğrusu reinteqrasiya olunur. Burada belə bir bölgünün olmasının həm də ki, idarə etmə nöqtəyi nəzərdən əhəmiyyəti var. İdarə etmənin optimallaşması, səmərəliliyin artırılması nöqtəyi nəzərdən əhəmiyyəti var. Və nəzərə alın ki, Azərbaycanın bundan sonraki regional sosial-iqtisadi inkişaf proqramları və Qarabağın inkişaf strategiyası da məhz yeni bölgəyə əsaslanacaqdır. Amma yeni sənədlərdə artıq biz həm Şərqi Zəngəzurun, həm də ki, Qarabağın yeni bölgəyə uyğun idarə edilməsini şahid olacaq. Və Şərqi Zəngəzur haqqında danışarkən onu da demək lazımdır ki, artıq mən, məsəl üçün, Zəngəzur koridorunu Şərqi Zəngəzur iqtisadi rayonunun bir davamı kimi görürüm. Qarabağ iqtisadi rayonunun və Şərqi Zəngəzur iqtisadi rayonunun yaradılmasıdır ki, bu Azərbaycanın bölgədə yaratdığı yeni reallığın, geosiyasi, geostrateji reallığın davamıdır, inikasıdır və bu onu göstərir ki, Azərbaycan dövlətinin uzun müddətli strategiyası nədən ibarətdir. Xatırlatma üçün qeyd edək ki, Azərbaycanın ilk iqtisadi rayonlarının yaradılması 1995-ci ildə olub. Həmin vaxt Azərbaycanda 10 iqtisadi rayon vardı. Hazır ki, bölgə ilə 14 iqtisadi rayon mövcuddur. İqtisadi rayon bir dövlətin iqtisadi göstəricilərinə görə bir-birindən fərqlənən, bununla belə bir-biri ilə bağlı olan bölgələri deməkdir.